Xoş gördük izleyiciler. 24 dəqiqəlik proqramımızın növbəti buraxılışında yenə sizindik. Bugün Azərbaycan-Türkiyə münasibətlərinin xüsusilə bu 27 sentyabrdan başlanan, biraz da irəli geçsək, iyul ayındakı Tovuz sərhədimizə erməni təxribatından sonra Azərbaycan-Türkiyə münasibətlərinin yeni dövrü haqqında danışacağıq və təbii ki, bu haqq savaşımızda qardaş Türkiyənin Azərbaycana mənəvi yardımlar haqqında danışacağıq. Türkiyənin son illərdə qazandığı uğurlardan danışacağıq. Təbii ki, bir də bu savaşda yanımızda olan, haqqın yanında olanlardan danışacağıq. Bizdən ayrılmayın, az sonra sizin olacağıq. Proqramımızın qonağı Türk İslam Araşdırmalar Mərkəzinin direktoru, Xəzər Universitetinin müəllimi, tarix elmləri doktoru Telman Nusrətoğlu. Telman bey, xoş gördük. Xoş gördük. Çox təşəkkürlər gəldiniz. Təbii ki, bu günlərdə Azərbaycan-Türkiyə münasibətlərinin bir yeni səhifəsi açılır. Yəni, biz 1918-ci ildə Nuru Paşanın, Xəlil Paşanın, hər verilişimdə deyirəm, Süleyman Paşanın bizə olan yardımlarını, Mürsəl Paşanın təbii ki, Bakının azad edilməsində müstəsna rol oldu və Ənvər Paşanın təbii ki, o bizə olan yardımına, bizə olan qardaşlıq köməyini heç zaman unutmadıq və 100 il sonra o tarix təkrar olundu. Buna görə biz bugünkü Türkiyə hakimiyyətinə də təşəkkür edirik, özəlliklə millətinə təşəkkür edirik. Türkiyədə A-dan Z-yə, 7-dən 77-yə Qarabağ deyir, Azərbaycan deyir. Bu bizim üçün qürur hissidir. Bu çoxlarını narahat edir, bu çoxlarını üzür, amma qoy olsun. Mən istəyərdim ki, bir də bu münasibətlərin, bu qardaşlıq tellərinin bir akademisyen, yəni bir elm adamı, bilim adamı dilindən eşidək ki, bunun bir elmi tərəflərinin, bunun bir siyasi tərəflərinin sizin dilinizdən eşidək. Yeni dövr haqqında nə deyə bilər Telman Nusrətoğlu? Çox sağ olun, Mütəfə. Deməli, bugün ümumən götürəndə sosiologiyada belə bir anlayış var. Potensial gücün aktiv gücə dönüşdürülməsi anlayışı. Bugün Türk dünyası Anadolu coğrafiyasından başlayaraq ta Orta Asiyaya qədər ələ alıb dəyərləndirdiyimiz zaman Türk Cümhuriyyətlərini və Türkiyəni olduqca bu coğrafiyada böyük potensial gücə malikdir. Amma bu potensial gücün aktiv gücə dönüşdürülməsi lazımdır və biz mərhələ-mərhələ bu prosesin reallaşdığını görürük. Yəni, tədricilik metodologiyası izlənərək, bölgədəki güc balansı, ümumiyyətlə, dünyadakı geostratejik dəngələr, dəyişimlər, proseslər, bunlar hamısı nəzərə alınaraq, xüsusilə mərkəzində Azərbaycan və Türkiyənin yer aldığı bir ortaq gücün formalaşma prosesini qürurla izləyirik. Xüsusilə bu enerji sahəsində, iqtisadi sahədə, ticari sahədə bu artan əməkdaşlıq yavaş-yavaş hərbi sahə və digər sahələrdə deməli, artaraq davam edir. Bu, əslində, Türkiyənin regionda və dünyada çapının, gücünün, təsirinin artması ilə paralel olaraq davam edir. Çünki Türkiyə, mən hər zaman bu fikri təkrar edirəm, Türkiyə bütün Türk dünyasının, Türk İslam aləminin nəhəng bir dünyadan söhbət gedir. Yəni, tarix boyu böyük imperatorluqlar, dövlətlər qurmuş, tarixin məhvərini dəyişmiş, müəyyən dərəcədə insanlıq və dünya mədəniyyəti üçün böyük müəssisələr vermiş bir mədəniyyətdən söhbət gedir. Bu, Türk İslam mədəniyyətinin lokomotiv gücü və ana qərargahı Anadoludur, Türkiyədir. Türkiyə güclü olduğu zaman bütün Türk dünyası güclü olmağa başlayır. Bizim cənab prezidentin də ifadə elədiyi kimi, Azərbaycanın gücü Türkiyənin gücü, Türkiyənin gücü Azərbaycanın gücüdür. Bu, eyni zamanda bütün Türk dünyasına və Türk cümhuriyyətlərinə şamil edilə bilər. Türkiyə xüsusilə bu 2016-cı ildəki 15 Temmuz xain çevriliş cəhdindən sonra, təbii ki, bunun əvvəli də vardı, 17-25 Aralıq deyilən o proseslər, ondan sonra MİT böhranı, yəni MİT-in başçısının FETÖ terror təşkilatı tərəfindən sorğulamaya alınma cəhdi, ondan sonra ard-arda baş verən terror aktları Türkiyənin içərisində bütün bu çevriliş cəhdləri, nəhayət olaraq bu 15 Temmuzda yaşanan hadisələr Türkiyənin üzərində aparılan oyunların, yəni imperial oyunların, Türkiyə elə bir ölkədir ki, Türkiyənin dünyanın super gücləri öz limanlarına dəmirləmək istəyirlər hər zaman və Türkiyənin
gücündən, stratejik mövqeyindən istifadə etməyə çalışırlar. Türkiyə bütün bu imperial demək saldırıları, ondan sonra üzərinə gələn bütün hücumların hamısını dəf edərək artıq regionda müstəqil, çox demək milli bir siyasət izləməyə başladı. Burada çox Erdoğan'ın lider olaraq rolu olduqca mühümdür. Onun ümumiyyətlə iqtidara gəldiyi gündən bu yana aparmış olduğu siyasətin konturlarına baxdığımız zaman sadəcə o dövrdən etibarən deyil, ondan qabaqçı dövrlərdə də söyləm olaraq baxsaq, nəhəng bu Osmanlı mədəniyyəti, Osmanlı coğrafiyası dediyimiz Türk coğrafiyası, Türk-İslam coğrafiyası bu coğrafiyanın hər tərəfinə yönəlmiş bir siyasət izlədiyini, xüsusilə dünya 5-dən böyükdür tezisini ortaya ataraq, yəni diğer millətlərin bu dünyadakı var olan ikili standartlara qarşı güc üretmesi, güc ortaya qoyması istiqamətində bir konsepsiya apardığını açıq şəkildə görürük və son dövrlərdə də Türkiyə gücünə güc qatmaqdadır. Xüsusilə Şərqi Aralıq dənizində, Libya'da, Suriyada, Afrika ölkələrində, hər tərəfdə Türkiyə əslində bu coğrafiyada vaxtı ilə var olan soydaş, əqrəba, dindaş topluluqlarla birləşərək, onlarla gücünə güc qataraq regional və deməli qlobal müstəvidə ciddi bir oyuncu olaraq, mərkəz ölkələrindən birisi olaraq, iki qütüblü dünya sonrasında çox qütüblü dünyanın əsas mərkəzlərindən, bir neçə mərkəzlərindən birisi olaraq oyun plana çıxmağa başladı. Tevan Bey, burada bir nüansı qeyd etmək, yəni sual şəklində soruşmaq istəyirəm. Burada təbii ki, müxtəlif cür anlaşıla bilər. Qeyd etdiniz ki, o toplumlar. Burada ədalət mi bərpa olunur, ya Türkiyə yeni qlobal gücə çevrilir? Bax, mən istəyərdim bu qavramları, burada, bu anlayışları aydınlaşdırıq. Burada ümumiyyətlə, Türk tarixinin mərkəzində yatan bir anlayış var. Yəni, məsələn, İslam öncəsi Türk tarixindən itibarən bu anlayış, Türk cəhan hakimiyyəti məşhurəsi, bunun mərkəzində ədalət dayandır. Yer üzündə ədalətlə hökm etmək və bu İpək yolu coğrafiyasına hakim olduğumuz üçün biz o coğrafiyanın üzərində dövlətlər, ondan sonra oranın təhlükəsizliyi, yollar, güzərgahlar və biz orada çox millətləri, etnik qrupları, dinləri bərabər şəkildə idarə eləmək, çətirimizin altında tutmaq qabiliyyəti gəlişdirdik, yəni Türk milləti olaraq və bu da ədalət tələb eləyir. Yəni bütün bu xalqları, mədəniyyətləri, kültürləri, dinləri ədalətlə yönətmək, idarə eləmək. Bu bizim dünya fəlsəfəmizin, dünya tələqqimizin də əsas mərkəzində dayanır, ədalətlə yanaşmaq. Dünyanın ədalətli bir nizama ehtiyacı da var. Bugün baxdığımız zaman ikili standartlar var. Məsələn, Azərbaycanla bağlı Birləşmiş Millətlər Təşkilatı Təhlükəsizlik Şurasının ortada açıq qətnamələri, işğalçı dövlətin bizim torpaqlarımızı işğal etməsi ilə bağlı açıq qətnamələr ortada olmasına baxmayaraq, həmin o Təhlükəsizlik Şurasının üzvü olan dövlətlər, Fransa, Rusiya, Amerika kimi dövlətlər, 27 ildir Ermənistandan soruşa bilməyiblər və daha doğrusu soruşmayıblər və buna demək ki, həvəsləri də, meyilləri də olmayıb görünür. Niyə bu işğalçı bizim Azərbaycan torpaqlarını işğaldan azad etmir? Niyə Birləşmiş Millətlərin qətnaməsi ortada ki, bunu əməl eləmir? Amma 27 gün səbr eləmək istəmirlər Azərbaycan ordusunun. Onların da imza atmış olduğu Təhlükəsizlik Şurasının qərarını sahədə, meydanda, hərb meydanında icra etməsi, həyata keçirməsi üçün. Niyə? Çünki bu ikili standartlardan xəbər verir. Çünki özlərinin deməli, almış olduğu qərarlar var və bu qərarlar yerinə yetirilmir. Müzakirə masası deyilən o barış görüşmələrindən bir nəticə çıxmır. Dolayısıyla Azərbaycan ordusu işğal altındakı torpaqlarımızı işğaldan azad eləmək üçün hərəkətə keçir. Burada bu məqamda bir şeyi xüsusilə vurgulamaqda fayda var. Bizim dövlətimiz əlbəttə güclüdür, bizim ordumuz, bizim cəmiyyətimiz, millətimiz, hər şey demografik güc olaraq, milli gücün digər ünsürləri olaraq biz təbii ki, Ermənistandan çox-çox öndəyik və biz torpaqlarımızı heç bir kömək olmadan, xarici kömək olmadan işğaldan azad edə bilərik. Ancaq biz bilirik ki, bu tarixi sürəc içərisində Qarabağ problemi, ümumiyyətlə bu bölgədəki erməni proyekti və onun arxasındakı əsas imperial akıl, hansı ki, belə deyək də, imperial ağıl, hansı ki, bu bunu bizim başımıza, bizim tarixi yurtlarımızda bir erməni dövlətini, muxtariyyətini, əvvəl muxtariyyət, sonra dövlət olaraq qurub problem olaraq Cənubi Qafqazda ortaya çıxardıblar. Bunlar müdaxilə etməyə çalışırlar, hadisələrə müdaxilə etməyə çalışırlar. Azərbaycanın haqq davası, hansı ki, Azərbaycan beynəlxalq hüquqdan irəli gələn haqlarını yerinə yetirərək oradakı o işğalçıları oradan təmizləmək istəyir. Burada müdaxilə eləmək istəyirlər. Türkiyənin buradakı rolu
həmin o güc balansının təmin edilməsi, müdaxilələrin, xarici müdaxilələrin əngəllənməsi, Türkiyənin net bir şəkildə Azərbaycanın yanında yer alması bu baxımdan məncə bu hərəkatın səlaməti və ümumiyyətlə müvəffəqiyyətlə davam etməsi baxımından olduqca strateji əhəmiyyətə sahibdir. Yəni Türkiyənin bugünkü duruşu, Türkiyənin bizə deyəlim ki, düşmənlərin iddia etdiyi kimi əsgər göndərməsinə ehtiyac yoxdur. Türkiyənin duruşu yetərlidir. Yəni xüsusilə məsələn Moskvanın, İranın, digər niyyətlər Fransanın əgər burayla bağlı deyək ki, erməni yanlısı, erməni tərəfdarı bir siyasət aparmaq istəyən qüvvələrin balanslaşdırılması baxımından artıq onlar başa düşürlər ki, Türkiyə bu işin içərisindədirsə, bilirsiniz ki, məsələn, Moskva görüşləri Xarici İşlər Nazirlərinin başlamamışdan əvvəl Türkiyə Böyük Millət Məclisinin başçısı həm millət, həm dövləti təmsilən açıq və birmənalı bir bəyanat ortaya qoydu ki, əgər xarici qüvvələr Qarabağa müdaxilə edərlərsə, Türkiyə dövləti oraya qoşun göndərəcək. Yəni, bu nə deməkdir? Bu deməkdir ki, Türkiyə bütün mənalarda bir caydırıcı güc olaraq Azərbaycanın yanındadır və bu əməliyyatların müvəffəqiyyətlə davam etməsində Türkiyənin dəstəyi bizim üçün çox kritik əhəmiyyətdədir. Tilman bəy, Türkiyənin özü də, yəni nəzərə alsaq ki, bu erməni sözdə soyqırım iddiaları var. Bu məsələdən illərdir diplomatik sahədə də, Türkiyə siyasi sahədə əziyyət çəkən bir ölkəyə çevrilib. Yəni Türkiyəni faktiki olaraq bir mənəvi terrora məruz qoyublar. Üstəlik həmin bu 15-ci il erməni iddiaları ki, soyqırım olub, onun müqabilində ermənilər 70-ci illərdə Avropadakı nə qədər türk diplomatını hədəfə aldılar. Sonuzda erməninin hədəfi təkcə Azərbaycanda deyil. Biz 1918-ci ildə təkcə Quzey Azərbaycanda erməni soyqırımlarının şahidi olmadıq. Ermənilər tərəfindən soydaşlarımızın, müsəlman türklərin soyqırımının şahidi olmadıq. Vətənimizin güneyində də ciloluq gördük. Türkiyənin Anadolu hissəsində biz bunu şahid olduq. Yəni, bu açıdan da dəyərləndirə bilərik biz Türkiyənin bu məsələlərdəki rolunu. Yəni, haqlı tərəf kimi. Bəli, bəli. Çünki Türkiyənin özü ikili standartları həm Avropa Birliyi tərəfindən, həm Qərb tərəfindən bu açıq şəkildə yəni, ortadadır. Çünki, məsələn, Türkiyə deyəlim ki, indi bu F-35 proyekti var da, yəni uçaq, modern uçaqların, hərbi uçaqların gətirilməsi. Türkiyə bu proyektin bir çox əhəmiyyətli kritik parçalarını, yəni hissələrini uçaqların istehsal etməsinə baxmayaraq, o projenin ortaqlarından birisi olmasına baxmayaraq, bugün deyəlim ki, Birləşmiş Ərəb Əmirliyi müzakirə edilir, yəni o dövlətə F-35-lərin verilməsi, amma Türkiyənin haqqı olan parasını ödədiyi bu F-35-ləri Türkiyəyə... Bax, bunun səbəbini, Telvan bəy, niyə Türkiyə bu qarşı bu qədər qısqancılığı var dünyada? Onun bir dənə səbəbi var. Yəni, bunun daha belə dərin tarixi köklərinə girmək olar, amma qısa olaraq belə deyə bilərəm. Türkiyə potensial bir gücdür. Yəni, məsələn, Türkiyənin əməkli böyükelçilərindən birisi bir söhbətində demişdi ki, biz Avropa Birliyi səlahiyyətləri ilə mütəmadiyyən görüşərkən, bizi niyə Avropa Birliyini almırsınız? Əslində, problem nədir axı? Biz Türkiyədə islahatlar həyata keçirilir, Türkiyə demokratik bir ölkədir, hər yönü ilə inkişaf edən bir ölkədir. Hər halda Şərq Avropanın ölkələrindən daha demokratik olur Türkiyə. Orada açıq bir şəkildə deyir bizə, yəni deyək, qapalı qapılar arxasındakı olan söhbətlərdə deyirlər ki, biz sizin rəqabətçi gücünüzdən qorxuruq. Yəni niyə? Çünki Türkiyə iqtisadiyyatı ilə, insan gücü ilə, bu mədəniyyət coğrafiyalarındakı varlığı ilə, düşünün, dünyada ikinci bir elə bir millət yoxdur ki, bu ta Balkan coğrafiyasından Şərqi Türkistana qədər uzanan coğrafiyada bu soydaş, əqraba, dindaş topluluqlar olsun. Hər tərəfdə Türkiyənin tarixi hafizə etibarı ilə, yəni yaddaşlarda bir müsbət bir imici var və bu Türkiyənin bir missiyası var. Bunu anlayırlar. Və bir şəkli ilə də Türkiyənin bir qlobal bir oyunçu kimi, güc kimi ortaya çıxmasını əngəlləməyə çalışırlar və öz limanlarına dəmirlənmiş bir Türkiyə istəyirlər. Yəni, nə çox güclü bir Türkiyə, hansı ki, artıq deyək ki, dünyanın nizamına təsir eləyə biləcək, yeni nizam anlayışlarını və arayışlarını ortaya qoya biləcək Türkiyə bunlar istəmirlər. Bu mənada Türkiyənin güclənməsi, deməli, daha çox da hərbi gücünün potensialının artması. Amma bütün bunların hamısı Türkiyənin xeyrinə gedir. Çünki onlar bu qədər bu embargoları elədikcə, bu deyək ki, yaptırımları ortaya qoyduqca, Türkiyənin də deməli, hərbi müdafiə sənayesi milliləşir, daha da güclənir. Çünki biz ortada görürük, bugün Qarabağ savaşında
Türkiye'den almış olduğumuz o silahlı insansız hava araçları, bayraktarların necə bir dəstan yazdığını və müharibənin seyrini hətta deyərdim ki, yəni müsbət istiqamətə dəyişdiyini biz görürük. Prezidentimiz də son Türkiyə televiziyalarının birisinə vermiş olduğu müsahibəsində demişdi ki, oradan alınan o bayraqlar bizim kütləvi insan ölümünə qarşısını aldı və bu onların sayəsində biz qarşı düşman dövlətə çox böyük miqdarda yəni texnika, ondan sonra yəni güc balansımızı indi buradan açıq etiraf edə bilərik. Bax o insansız hava uçaqlı pualar deyirik. Bizi də güc balansını bizim xeyrimizə dəyişdi. Çünki rəqibə verilən silahlar satılmamışdı. Bəli. Hədiyə edilmişdi. Bəli, Rusiya açıq Rusiya tərəfindən hədiyə edilmiş silahlardır. Amma bir də mən istəyərdim ki, Telman bəy, Rusiya Türkiyə tandemində Qarabağda baş verən olayları dəyərləndirək. Deməli, belə baxıb təhlil eləsək, ümumiyyətlə son günlərin hadisələrini də mərkəzə alaraq təhlil eləsək, görərik ki, ümumiyyətlə, bu Rusiyanın daxili problemlərinə, Rusiyanın xarici siyasətdə üzləşmiş olduğu problemləri anlamadan Türkiyə-Rusiya münasibətlərini də xüsusilə Qarabağ məsələsi kontekstində anlamaq biraz çətindir. Birinci, Rusiyanın içərisində bir sıra problemlər var, bir sıra yetməzlik problemi var. Məsələn, demografik yetməzlik. 2007-ci ildən bu yana 375 min üzərində əhali azalması var Rusiyada. Rusiyanın iqtisadi vəziyyəti yaxşı deyil. Yüksək texnologiyalar, yeni texnologiyalar yoxdur. Qərb tərəfindən mütəmadi yaptırımlar var. Hazırda da müxalif lider Navalnyin zəhərlənməsi hadisəsindən sonra xüsusilə Avropada yeni yaptırımlar, yeni ambargolar ortadadır. Belarusiya məsələsi açıq şəkildə ortadadır. Yəni Ukrayna ilə münasibətləri bəllidir. Gürcüstanda yaşamış olduğu problemlər, Pirbaltik ölkələrlə bütün bunların hamısını ələ aldığımız zaman Rusiyanın ciddi bir şəkildə Türkiyə ilə əməkdaşlığa ehtiyacı var və Azərbaycan bu saat Cənubi Qafqazın cazibə mərkəzinə çevrilibdir. Yəni ordusu ilə, iqtisadiyyatı ilə, ticarət yolları, ipək yolu ticarəti güzərgahı üzərində yerləşmiş olduğu konumu ilə, coğrafi konumu ilə bütün bunları ələ alıb baxdığımız zaman nəyə görə Rusiya kimi bir dövlət bu qədər sıxışmış bir durumdaykən eyni zamanda və Türkiyə kimi bu geniş coğrafiyalarda əməkdaşlığa məhkum olduğu, məcbur olduğu bir reallıq ortadaykən bir də gəlsin Ermənistan deməli siyasətçilərinin bu macəraparəst deyək ki, dənizdən dənizə böyük Ermənistan işğalçı, yayılmacı siyasətinin qurbanı olsun. Yəni Rusiya öz maraqlarını oraya qurban versin. Mən ona görə də mən güman etmirəm ki, Rusiya bu qismi tərəfsizliyini davam etdirəcək. Çünki Rusiyanın bu coğrafiyada Türkiyə və Azərbaycanla qarşı-qarşıya gəlməsi həm onun özü üçün fəlakət olar, həm bütün coğrafiya üçün fəlakət olar, həm də bizim bu davamız haqlı davadır. Yəni biz öz torpağımızı işğaldan azad edilməyə çalışırıq. Bu mənada da mən Rusiyanın açıq bir şəkildə, təbii ki, Ermənistanı silahlandırmağa davam eləyəcək. Çünki Ermənistanın onun siyasi, stratejik, hərbi maraqları var Ermənistan coğrafiyasında. Amma Azərbaycana açıqdan müdaxilə etməsini mən gözləmirəm. Buna Rusiyanın hazır ki, nə beynəlxalq şərait Rusiyaya imkan verir, nə də Rusiyanın bugün güc balansını da götürüb dəyərləndirdiyimiz zaman Türkiyə-Azərbaycan ittifaqının qarşısında hələ buraya biz Pakistanı da əlavə etsək, bilirik ki, Pakistan da hər zaman bu ittifaqın içərisində yer alan qardaş bir ölkədir. Üstəlik, Ukraynanın Azərbaycana vermiş olduğu dəstəyi və biz bilirik ki, yaxınlarda yəqin ki, Türkiyə ilə Ukrayna arasında çox yüksək səviyyəli hərbi əməkdaşlıqla bağlı da gözlənilir belə bir anlaşmanın imzalanması və burada bizə tərəqqipərvər dünya dövlətləri də dəstək verir. Yəni, burada İsrail də zikr eləmək lazımdır, çünki İsrailin də yeri gələndə hərbi potensialından, yəni müdafiə sənayesinin potensialından Azərbaycan istifadə eləyir. Və yəni bütün bunların parametrləri götürüb dəyərləndirdiyimiz zaman Rusiyanın açıq bir şəkildə bu Qarabağ məsələsinə deməli müdaxilə etməsini mən gözləmirəm. Bəli. Telman bəy, sizin yanaşmalarınızdan birində səhv etmirəmsə ölkə prezidentinə istinadən demişdiniz ki, Türkiyə hər zaman masadadır və Ankarasız Qarabağ məsələsinin həlli yoxdur. Bəli. Eləmi? Bəli. Bax bu 11 oktyabr o ölü doğulan humanitar ateşkəsdən sonra bu prinsip öz ciddiliyini qorumaqdadırmı sizcə? Bəli, çünki deməli birinci biz bilməliyik ki, biz əslində sadəcə hərb sahəsində
müharibə aparmıraq. Bizim çox Türkiyə türkçəsində desək, girift, komplikə bir müharibənin, yəni qarmaşıq bir mübarizənin içərisindəyik. Bunun müxtəlif aspektləri var. Bəli. Çünki burada diplomatik ataqlar yapılmalıdır. Burada informasiya müharibəsində biz yer gələndə doğru həmlələr eləməliyik. Stratejik kommunikasiya dediyimiz o istiqamətlərdə bu aydın bir məsələdir. Yəni bizdə bu müxtəlif bizim həmlələrimizin diplomatik cinatda olan həmlələrimizin Qarabağ cəbhəsindəki ordumuzun müvəffəqiyyətli irəliləyişinə bir dəstək və ya onu qorumaq siyasi yəni ordunun bir vəzifəsi var. Siyasi cəbhənin, siyasi hakimiyyətin, siyasi deyək ki, şeyin bir başqa bir cəbhəsi var ki, əsas işlərindən birisi ordunun oradakı əməliyyatlarını qorumaq, o əməliyyatların müvəffəqiyyəti başa çatması üçün çalışmaq, diplomatiya və siyasət. Biz belə baxanda o Moskva görüşünə Azərbaycan getməli idi. Bunun çünki Putin açıq bir şəkildə elan etmişdi, yəni belə bir humanitar atəşkəslə bağlı məlumat vermişdi. Bizim Rusiya yəni böyük bir dövlətdir, qonşu dövlətdir, münasibətlərimizi nəzərə alaraq biz orada iştirak etməli idi. Amma söhbət ondan gedir ki, bu gün o müzakirə masasının qətiyyən bir 20 ildə uzanmasına Azərbaycan dözə bilməz. Yəni bunu prezidentimiz də açıq şəkildə ifadə elədi. Biz işğalçının torpaqlarımızdan göndərəcəyik. Ölümü gedəcəklər, dirmi gedəcəklər, bu onların seçimidir. Çünki Azərbaycan ordusu orada iradəsini ortaya qoyubdur və bir-bir torpaqlarımızı işğaldan azad edibdir. Türkiyəsiz isə müzakirə masası, sülh görüşmələri heç bir nəticə verə bilməz. Bunu cənab prezident də ifadə elədi. Burada da mən bunu niyə görə qətiyyətlə ifadə edirəm? Çünki regionda iki böyük, yəni regiona təsir edə biləcək. Burada nə Fransanın, nə Amerikanın, nə digər ölkələrin Türkiyəyə qədər gücü, təsir imkanları var. Burada Rusiya və Türkiyədən söhbət gedir ki, ən son Başkan Erdoğanla Putinin arasındakı olan danışıqların da məğzi bundan ibarətdir ki, siyasi dialoqu davam etdirmək və bu məsələnin çözümü istiqamətində birgə səylər ortaya qoymaq. Dolayısıyla Türkiyəsiz onsuz da bir müzakirə masası yoxdur. Əslində, Telman bəy, yəqin mənlə razılaşarsınız ki, dünya bu həqiqəti qəbul etməlidir ki, Cənubi Qafqazda barış istəyirsə, Türkiyə burada olmalıdır. Bəli, bəli. Reallıq bundan ibarətdir. Mən sonda təbii ki, bizim verilişlərimiz hər zaman optimist notlar üzərində qurulur. Əslində, buna haqqımız da var. Ordumuz hər həftə demək olar ki, bir rayon və onlarla kəndi azad edir. Bu 28 ildən sonra, xüsusilə 27 ildən sonraki bizim o torpaqlara həsrət qaldığımız, düşmən tapdağında olan torpaqlara dönüşümüzü gözümüz önünə gətirəndə belə qəhər bizi boğur və halbuki orada doğulanlar var, ikinci nəsli yaşayanlar var. Bax, bu prosesin hara doğru gedəcəyi qənaətindəsiz? Bir politoloq olaraq bunu proses deməli Şuşada Azərbaycan bayrağı dalğalanana qədər davam edəcək. Bunun başqa bir yolu yoxdur. Azərbaycan beynəlxalq hüquqda, daxili güc balansında, regional güc balansında Azərbaycanın qısa bir müddətdə torpaqlarını işğaldan azad edəcəyini göstərir. Və mən o günlərin, yəni bu gün bəlkə də biz bunu təsəvvür etmirik, cənab Erdoğanla cənab prezidentimiz İlham Əliyevin birgə Şuşada ordumuzun paradını, ordumuzun keçidini izləyəcəyi günlərin uzaqda olmadığı qənaətindəyim və bizim Azərbaycanın şanlı ordumuzun aparmış olduğu əməliyyatlar bunu da açıq bir şəkildə ortaya qoydu. Türkiyə Cumhurbaşqanı da 26 Şubatı doğum gününü Qarabağda gedir. İnşallah, inşallah. Bu da çox önəmlidir. Gerçəkdən biz hörmətli Telman bəylə Xəzər Universitetinin müəllimi və tarix elmləri doktoru Telman Nusrətoğlu ilə Azərbaycan-Türkiyə münasibətlərinin yeni dönəm haqqında danışdıq. Türkiyənin qlobal gücə çevrilməsi yolunda onun üçün yaradılan maneələr haqqında hörmətli Telman bəyin fikirlərini sizə təqdim etdik və təbii ki, bu verilişimizin əsas qayəsi bundan ibarət idi. Qarabağ məsələsi, Ankarasız Qarabağ məsələsinin həlli yoxdur. Mən düşünürəm ki, bütün Azərbaycanın fikrini elə Azərbaycan hakimiyyəti və eyni zamanda qardaş Türkiyənin hakimiyyəti də elə bunu masa üzərinə çıxarır və beləcə də davam edəcəyik. Ordumuz bir tərəfdən, diplomatiyamız da bir tərəfdən təbii ki, qardaş Türkiyə ilə ittifaqda. Təşəkkürlər Telman bəy, təşəkkürlər əziz izləyicilər. Verilişimizin sonuna gəlib çatdıq. Tanrım sizləri, vətənimizi, torpağımızı və təbii ki, bugün vətən savaşı aparan
əskərimizi qorusun.